Salam YouTube kanalımın değerli izleyicileri. Bugün size müasir tarihten Fransa ve Almanya barədə danışacağım. Onların 2. Dünya Müharibəsindən sonraki dövrü barədə məlumat verəcəyəm. Sual cevab əsasında hazırlamışam yenə. İlk olarak Fransa'dan danışacağıq. Birinci sual. Fransa'da müvəqqəti rejim dövrü neçənci illərə əhatə edir? Bu 1944-46-cı illərə əhatə edir. Həmin dövrdə Fransanın rəhbəri məşhur general olan Charles de Gaulle idi. İkinci sual. Fransa'da 4. Respublika neçənci illərdə mövcud olub? Fransa'da 4. Respublika 1946-1958-ci illərdə mövcud olmuşdu. Üçüncü sual. Fransa'da 5. Respublika neçənci ildə qurulub? Fransa'da 5. Respublika 1958-ci ildə qurulub və bugünə qədər davam edir. Dördüncü sual. 1946-cı ildə Charles de Gaulle'un istifa səbəbi. Charles de Gaulle tarixdə iki dəfə istifa verib. İlk istifası 1946-cı ildir. 1946-cı ildə 4. Respublika qurularkən ABŞ tipli prezident respublikasının qurulmasını təklif etdi və bu təklif qəbul olmadığı üçün istifa verdi. Demək, prezident respublikası qurmaq təklifi qəbul olmadığı üçün istifa verib. 5-ci sual. 1969-cu ildə Charles de Gaulle'un istifa səbəbi. 1969-cu ildə isə istifa səbəbi yerli özünü idarə orqanları, yəni bələdiyyələrə olan, seçkilərdə olan referendumda ucuz, referendum xalq səs verməsidir. Orada tələb, onun təklifi qəbul olunmur. Demək, cavab oldu, yerli özünü idarə orqanlarının seçkilərdə uduzması. 6-cı sual. 5-ci Respublikanın idarəçi formasının 4-cü Respublikadan fərqi. 5-ci Respublika 4-cü Respublikadan fərqli olaraq prezident Respublikası olur. Ona görə 1958-ci ildə Charles de Gaulle 69-cu ilə qədər bu Respublikaya rəhbərlik etmişdi. 7-ci sual. Kimin dövründə Fransa NATO'da üzvlüyünü saxlamaqla NATO'nun hərbi təşkilatından çıxır? NATO hərbi siyasi təşkilatı onun hərbi hissəsindən çıxır Charles de Gaulle dövründə. 8-ci sual. Əlcəzarda Azadlıq Hərəkəti neçənci ildə başlayıb? Əlcəzarda Azadlıq Hərəkəti 1958-ci ildə başlayıb. 62-ci ildə 4 ildən sonra nəticəsini verib Əlcəzarı müstəqilliyə əldə edib. Burada cavab 1958-dir. 9-cu sual. 20-ci əsrin 60-cı illəri Fransanın müstəmləkəsindən çıxan dövlətlər. Bunlar Afrika ölkələrdir. Biri Ekvadordur, digəri Əlcəzardır. Bayaq dediyim ki, 1962-ci ildir. Digərləri də Qərbi Afrika ölkələrdir. Məsələn, ora Senegalı falanı daxil etmək olar. 10-cu sual. Evyan sazişi neçənci ildə imzalanıb? Evyan sazişi 1962-ci ildə imzalanmışdı. 11-ci sual. Evyan sazişi ilə müstəqillik əldə edən dövlət? Evyan sazişi ilə Əlcəzari 1962-ci ildə müstəqillik əldə edib. 12-ci sual. 40-cı illərdə Fransada müvəqqəti hökumət və Böyük Britaniya Leyboristlər üçün ümumicəhət. Onların hər ikisi milliləşdirmə siyasəti aparmışlar, sənaye sahələri milliləşdirmişlər. 13-cü sual. 4-cü Respublika dövründə ABŞ-la yaxınlaşmağı nəzərdə tutan siyasət bu Atlantizm adlanırdı. Çünki Fransa ilə Amerikanın arasında Atlantik okeanı var, Atlantizm siyasəti. 14-cü sual. 4-cü Respublikanın süqut səbəbi. 4-cü Respublikanın süqut səbəbi 1958-ci ildə Əlcəzardə azadlıq uğrunda mübarizənin başlamasına görə istifaya getdi və hakimiyyəti 5-ci Respublika qurularaq Charles de Gaulle-a təhvil verdilər. 15-ci sual. 5-ci Respublika dövründə xarici siyasətdə Charles de Gaulle-un əsas iki vəzifəsi. Charles de Gaulle Fransanı möhkəmlətmək istəyirdi, müstəqilliyini və gücünü möhkəmlətmək, Fransanı yüksəltmək istəyirdi. Həmçinin ABŞ-ın Avropadakı təsirini azaltmağa çalışırdı. 16-cı sual. Yeni cəmiyyət quracağını vəd edən Fransa prezidenti. Yeni cəmiyyət quracağını vəd edən Fransa prezidenti Georges Pompidou-dur. Charles de Gaulle-dan sonra 1969-cu ildə hakimiyyətə gəlmişdi. 17-ci sual. Yeni cəmiyyət quracağını vəd edən prezident hansı dövlətlə münasibəti yaxşılaşdırır? Georges Pompidou dövründə, Charles de Gaulle dövründə pozulmuş ABŞ-la münasibətlər bərpa olunur. Cavab Amerika Birləşmiş Ştatları. 18. Hansı Fransa prezidentinin dövründə iqtisadiyyatda dövlət müdaxiləsi genişləndirilir? Cavab François Mitterrand'dır. François Mitterrand. Devam edirik. 19-cu suala. Lamaş tuneli neçənci ildə istifadə verilib? Lamaş tuneli Fransa və İngiltərə arasındadır. Bilirik ki, onların arasında Atlantik okeanında Lamaş boğazı var və bu boğazı keçmək üçün suyun altı ilə tunel çəkilir və orada metro xətti işləyir. Bu 1994-cü ildə istifadəyə verilmişdir. Və bu tunel hesab edilir 20-ci əsrin ən böyük texniki nailiyyətlərindən biri. 20-ci sual 1792 və 1958-ci illər Fransa tarixinin ortaq cəhəti bu respublikaların qurulmasıdır. Fransa tarixində 5 respublika qurulub. Birincisi 1792-ci ildə qurulub. Sonuncusu isə hələ 1958-ci ildə qurulmuşdur. İndi isə Almanya mövzusuna keçirəm. Almanya mövzusundan birinci sual. Almanya ərazisi müharibədən sonra hansı dövlətlərin işğal zonasına bölündü? Müharibədən sonra Almanya
demək ki, 4 işğal zonasına bölünmüşdü. Bura Böyük Britaniya, Fransa, ABŞ və SSR-i daxil idi. İkinci sual, həmin dövrdə Almaniyada qara bazarda əsas valyuta nə hesab edilirdi? Həmin dövrdə Almaniyada qara bazarda əsas valyuta ABŞ siqaretləri hesab edilirdi, siqaret çatışmırdı. Üçüncü sual, qərb dövlətləri nə üçün Almaniyadan təzimat almağı dayandırdılar? Qərb dövlətləri Almaniyadan təzimat almağı soyuq müharibə başlamışdı. SSR-i təhlükəsi var idi. Ona görə SSR-in Sovet təhlükəsinə görə Britaniya, Fransa və ABŞ Almaniyadan təzimat almağı dayandırmışlar. Dördüncü sual, ABŞ hansı planı əsasən Almaniyaya yardım edib və neçənci ildən? ABŞ Almaniyaya Marshall planı əsasən yardım edib 1948-ci ildə Marshall planı ilə ABŞ-ın Avropadakı müttəfiqləri yardım alırlar. Bura həmçinin Türkiyə və Yunanistan da daxil idi. Bu barədə Türkiyə dərsində məlumat verilmişdi. Daha doğrusu, keçən dəfə ABŞ dərsində məlumat verilmişdi. Növbəti suala keçirik. 5-ci sualdır. Hansı 3 işğal zonası birləşdirildi və nə üçün? 3 işğal zonası ABŞ, Britaniya və Fransa işğal zonası birləşdirildi. Bunun səbəbi isə soyuq müharibənin başlanması idi və SSR ilə qarşı durma var idi. Buna görə onlar işğal zonalarını birləşdirdilər. 6-cı sual, Qərb işğal zonasında pul islahatı neçənci ildə keçirilib? Bu 1948-ci ildə keçirilmişdi. 7-ci sual, AFER neçənci ildə qurulub və paytaxtı? AFER demək Almaniyanın parçalanması nəticəsində 1949-cu ildə qurulmuşdu. Sentyabr ayında paytaxtı Bonn şəhəri hesab edir. Bu Qərb işğal zonasında yaradılmışdı. Almaniya Federativ Respublikası deməkdir. 8-ci sual, AFER-in ilk kansleri, Almaniya Federativ Respublikasının ilk kansleri hesab edilir Konrad Adenauer. 9. ADR neçənci ildə qurulub və paytaxt? ADR buna cavab olaraq qurulmuşdu. SSR tərəfindən Almaniya Demokrasi Respublikası deməkdir. Sosialist ölkə hesab edilir. Həmin ilin 1949-cu ilin oktyabrında qurulmuşdu. Belə işte 40-cı illərdə soyuq müharibənin təsiri 3 ölkə 2 hissəyə bölünüb. Hindistan 1947-ci ildə soyuq müharibə dövrünə düşür. Birbaşa da soyuq müharibənin təsiri ilə qurulub, 42 yerə bölünüb, 48-də Koreya, bir də 49-da Almaniya. 3 dövlət 2 hissəyə bölünmüşdü. 10-cu sual, Berlin divarı neçənci ildə çəkilməyə başladı? Berlin divarı çəkilməyə başlamışdı 1961-ci ildə, çünki əhali ADR-dən Sosialist Demokrat Respublikası, Almaniya Demokrat Respublikasından AFR Kapitalist Almaniya Federativ Respublikasına köç edirdi. Berlin səddi çəkildi SSR tərəfindən 1961-dən 1989-a qədər bu sədd olmuşdu və ona bəzən ikinci Çin səddi də deyirlər. Növbəti suala keçirəm. Hansı AFR rəhbərinin dövründə iqtisadi möcüzə baş verib? Bu, Konrad Adenauer'in dövrüdür. İlk AFR'in ilk kansleri idi. Kansler orada baş nazirə deyilir. Növbəti suala keçirəm. 12-ci sual. 50-ci illərdə AFR-in xarici siyasətdə AFR xarici siyasətdə hansı dövlətə meyl edirdi? 50-ci illərdə AFR xarici siyasətdə ABŞ-a meyl edirdi. ABŞ ona yardımlar edirdi. 13-cü sual. 50-ci illərdə AFR hansı təşkilatlara qəbul oldu? Bu NATO və demək NATO bildiyimiz kimi Şimali Atlantika Alyansıdır. Bu alyans kapitalist dövlətlərin hərbi birliyidir və 1957-ci ildə yaradılmış Avropa İqtisadi Birliyinə daxil olmuşdu. NATO özü 49-da yaranmışdı. Türkiyə ilə AFR-in ortaq cəhəti 50-ci illərdə NATO-ya daxil olma hesab edilir. 14-cü sual, 50-ci illərdə Almaniya hansı dövlətlə tarixi barışıq imzaladı? 50-ci illərdə Almaniya Fransa ilə tarixi barışıq imzalamışdı. 15-ci sual, Spiegel jurnalı ətrafında böhran kimin istifasına səbəb olub? Spiegel jurnalı ətrafında böhran o qədər böyümüşdü ki, demək, nəticədə Adenauer məcbur oldu, istifa verdi 1963-cü ildə 87 yaşı olarkən. Növbəti suala keçirəm, 16-cı sual. Kiçik koalisiya neçənci ildə və kim rəhbərliyə qurulub? Kiçik koalisiya 1969-cu ildə Willy Brandt'ın rəhbərliyi ilə qurulmuşdu. 17-ci sual. Müəssisələrdə İstihsalat Şurası nə üçün yaradılmışdı? Bu kiçik koalisiyanın dövründə yaradılmışdı. Sahibkarların özbaşınalığına qarşı idi. 18. AFR-də yeni şərq siyasətinin əsas nəticəsi. Yeni şərq siyasəti Willy Brandt'ın siyasəti hesab edilir. Burada 3 nəticə var. Birincisi, müharibədən sonra Şərqi Avropada sərhədlər tanındı. İkincisi, ADR ilə, yəni Almaniya Demokrat Respublikası ilə
dövlətlərarası münasibətlər quruldu. Üçüncüsü, Qərbi Berlinin statusu haqqında vahid razılığa gəlindi. 19-cu suala keçirəm. AFR ADR ilə neçənci ildə və hansı kanslerin zamanında birləşir? AFR ADR ilə birləşir 1990-cı ildə. 89-da imzalanmış müqavilə, amma 90-da qüvvəyə mindi. Bu Helmut Kohl'un dövrünə düşür. Helmut Kohl. 20-ci sual. Almaniyanın birləşməsinə kömək edən əsas iki səbəb. Bunlar Helmut Kohl'un uğurlu siyasəti, bir də SSR-nin zəifləməsidir. Almaniya hal-hazırda dünyanın ən güclü sənaye ölkələrindən biri hesab edilir. Bu qədər, əziz izləyicilər. Ümid edirəm, dərs sizin köməyinizə çatdı. Əgər belədirsə, like etməyi, şərh yazmağı, paylaşmağı unutmayın. Kanala abunə deyilsə, abunə olub yeni videolardan və hər gün paylaşılan testlərdən xəbər ala bilərsiniz. Növbəti videolarda görüşənə qədər hələlik.